Bugün Azərbaycan televiziyasını təbrik edənlər arasında Rusiyalı həmkarlarımız və ictimai-siyasi xadimlər də var. Onlar təbriklərini Rusiya təmsilçimiz Zakir Musayev vasitəsilə çatdıracaqlar. Azərbaycan televiziyasının yaranmasından 61, radionun yaranmasından isə 91 il ötür. Bu illər ərzində Azərbaycan televiziyası mürəkkəb və şərəfli yol keçərək tamaşaçılarına ölkə və beynəlxalq həyatda baş verən ictimai-siyasi, iqtisadi, elm, təhsil, mədəniyyət, idman və digər sahələri haqqında xəbər çatdırmaqdadır. Bununla belə, informasiyanın hədəfi yalnız Azərbaycan tamaşaçısı deyil, eləcə də bütün dünya ölkələri dünya tamaşaçısıdır. Təsadüfü deyil ki, televiziyanın xəbərlər xidməti rus və ingilis dilində efirə çıxır. Hər bir nüfuzlu televiziyanın imicini həm də xarici ölkələrdəki müxbir məntəqələri müəyyənləşdirir. Bugün bütün standartlara cavab verən və dünyanın qabaqçıl televiziyaları ilə rəqabət apara biləcək səviyyəyə çatmış Azərbaycan televiziyasının xarici ölkələrdəki müxbir büroları operativ xəbərlər hazırlayır. Bununla da televiziyamız dünyanı Azərbaycana gətirir, Azərbaycanı dünyaya tanıdır. Ela Cəmal Nicat Əliyev, Azərbaycan televiziyasının Amerika bürosu. Neymət Əşbərli, Azərbaycan televiziyasının Qərbi Avropa ölkələri üzrə bürosu. Almanya, Berlin. Afaq Cəfərova, Azərbaycan televiziyasının Çin və Şərqi Asiya bürosu. Əhməd Əşbərov, Azərbaycan televiziyası, İstanbul bürosu. Amal Alışarlı, Azərbaycan televiziyasının Şimali Afrika və Ərəb ölkələri bürosu. Xəbərlər proqramı üçün Mövsüm Qədiroğlu, Azərbaycan televiziyasının Ukrayna və Şərqi Avropa bürosu, Kiyev şəhəri. Yalçın Tahiroğlu, Humay Vəliyev, Azərbaycan televiziyasının Türkiyə bürosu. Rana Nəsirli, Azərbaycan televiziyası, Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığındakı bürosu, London. Şah İsmail Şəmmədoğlu, Tapdıq İsmailoğlu, Azərbaycan televiziyasının Gürcüstan bürosu, Tbilisi. Günay Kəngərli, Xəlil Ağayev, Azərbaycan televiziyası, Yaponiya bürosu. Azərbaycanla Rusiya arasındakı dostluq münasibətlərini hər zaman diqqət mərkəzində saxlayan Azərbaycan televiziyasının buradakı məntəqəsi iki dövlət arasındakı münasibətlərin qarşılıqlı əməkdaşlığın işıqlandırılmasında mühüm və vacib rol oynamaqdadır. Azərbaycan televiziyasını ad günü münasibəti ilə təbrik edən Rusiyalı həmkarlarımız və ictimai-siyasi xadimlər xoş arzularını çatdırdılar. Я поздравляю государственный азербайджанский канал АСТВ. Это Mən Azərbaycan televiziyasını təbrik edirəm. Bu televiziya və radio üçün həqiqətən çox məsuliyyətli və böyük müddətdir. Deyərdim, hər kanala nəsib deyil ki, bu qədər gözəl tarixi olsun. Mən telekanala Azərbaycan reallıqlarının işıqlandırılması baxımından parlaq çəkilişlər diləyirəm. Arzu edirəm ki, Azərbaycan televiziyasında yetişən yeni kadrların, bacarıqlı gənclərin sayı çox olsun. Əziz və dəyərli həmkarlarımız, sizi təbrik edirəm. Kollektivinizə səmimi qəlbdən rifah, uğurlar və tükənməz, ehtiramlı tamaşaçı və dinləyicilər arzu edirəm. Əziz radio işçiləri, bir mənalı olaraq sizsiz həyatımızı təsəvvür etmək çətindir. Məhz bu illər ərzində siz dinləyiciyə ən vacib xəbərləri çatdırmısınız. Televiziyadakı həmkarlarımız, məhz sizin sayənizdə tamaşaçılar həm Azərbaycanda, həm də dünyada baş verənləri izləyiblər. Sizə xoş və maraqlı çəkilişlər, tükənməz ünsiyyət arzu edirəm. Bayramınız mübarək, əziz həmkarlar. Televiziya bizim həyatımızın vacib hissəsidir. Çünki biz gündəlik olaraq televiziyaya baxaraq kifayət qədər vaxt sərf edirik. Mən sizin əməyinizə həmişə yüksək məsuliyyət adlandırıram. Televiziya və radioda işləyənlər insan həyatına yeni rəng və çalar qatmağa bacarırlar. Odur ki, Azərbaycan televiziyasına, yaradıcı kollektivinə hər zaman işlərindən zövq almağa arzulayıram. Həmişə tamaşaçını sevindirəsiniz. Перед телевизионными экранами сидят живые, неравнодушные люди. Ekran qarşısında insanlar əyləşir. Onlarla sözün əsl mənasında söhbət etmək lazımdır. Tamaşaçı xoş rəftarı və hörməti xoşlayır. Azərbaycan televiziyası bu dəstixətdə qoruyub saxlayır. Arzu edirəm ki, bu hər zaman belə olsun. Çünki tamaşaçı ilə xüsusi hörmət və ehtiramla söhbət etmək lazımdır. Həmişə birinci olun. Təbrik edirəm. Azərbaycan televiziyasını səmimi qəlbdən təbrik edirəm. İnformasiya texnologiyaları dövründə yaşadığımızdan hazırda rəqabət çox güclüdür.
sizin kanala tükənməz və daimi tamaşaçı sevgisi arzu edirəm. Hər zaman yeniliklərlə seçilən televiziyanız bundan sonra da yeni-yeni verilişlər hazırlayıb təqdim etsin. Ən əsası arzu edirəm ki, sizi sevənlər daim sizi izləsinlər. Уважаемые друзья, коллеги, поздравляю АСТВ с днем рождения. Hörmətli dostlar və həmkarlar, Azərbaycan televiziyasını ürəkdən təbrik edirəm. Ölkə teleməkanının əsas səsi olan Azərbaycan televiziyasının 61, radionun 91 yaşı tamam olur. Həqiqətən də çox vacib və yüksək nailiyyətdir. Sizə maraqlı və yadda qalan reportajlar, pozitiv xəbərlər arzu edirəm. Xüsusi qeyd etmək istəyirəm ki, sizin kanalda rus dilində xəbərlərə baxmaq sevindiricidir. Ölkəmiz barədə maraqlı reportajlar hazırlamağı arzu edirəm. Biz isə öz növbəmizdə Azərbaycanda baş verən pozitiv xəbərləri izləyib onlar haqqında maraqlı və xoş xəbərlər hazırlayacağıq. Bu missiyamızla ölkələrimizi bir-birinə daha da yaxın etməyə çalışacağıq. Bayramımız mübarək olsun, dostlar. Наши страны становились ещё ближе друг к другу. С днём рождения вас, друзья. Глубочайшим удовольствием выражаю признательность и поздравления национальному каналу Азербайджана. Çox böyük məmnuniyyətlə televiziyanızı təbrik edirəm və ehtiramı bildirirəm. Sizə hər zaman xoş xəbərlər və rifah diləyirəm. Arzu edirəm ki, tamaşaçılarınızı xoş və maraqlı xəbərlərlə sevindirəsiniz. Sizin ana televiziyanızı, onun kollektivini təbrik etmək imkanımızın olması sevindiricidir. Azərbaycan televiziyasının növbəti ad günü münasibəti ilə bir daha ürəkdən təbrik edirəm. Что у нас есть такая возможность поздравить этот замечательный канал с таким замечательным праздником. С днем рождения, национальный телеканал Азербайджана. Я желаю национальному телевидению Азербайджана. Мәдениет сайысына айт olduğumdan arzu edirəm ki, televiziyamız мәдениет әлемində baş verən hadisələri bu formada gözəl işıqlandırsın. Çünki siz bunu çox yaxşı bacarırsınız. Bayramınız mübarək. Желать долгих лет счастья. Zakir Musayev, Sefer Seferov, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Moskva.